Türkiye'nin tanınmış rejissörü, senaristi ve aktörü Kartal Tibet 83 yaşında vəfat edib. Oxu24.com.tv istinadən xəbər verir ki, bu barədə aktrisa Civan Canovu Instagram səhifəsində yazıb. Güləgilə Kartal Ağabeyim, səndən ötür çox darıxacağam qeydi ilə o tanınmış sənətkarın vəfatı xəbərini paylaşıb. O ilk dəfə Tosun Paşa filminə rejissorluq edib. Kamal Sunal'ın oynadığı 20 filmin rejissoru olub. Tibet bir sıra komediya və tarixi filmlərdə baş rolu oynayıb. Ümumilikdə isə 56 filmin rejissoru olub.